Hadi yakından çek. Yenə də bu günləri sevinirəm. Mənim əsl dostlarım, əmilərim, dayılarım. Bizi sevən insanlar buradadır. Atam Allah ömür versin bizim aqsaqqallarımıza. Onların başına yığışar. Biz uğurlarımızı aqsaqqalımıza, böyümüzə deməyəndən sonra ha istəyir uğurlarımız bol olsun. O yani ikinci mənfi dərəcədədir. Mənim deyən uğurlarımı dünyadan, nə bilmək, qitədən olan uğurlarımı atam, anam bilməyəndən sonra insana heç nə lazım deyil. Allah atamın canı sağ eləsin, atamın timsalında bütün ataların Allah canı sağ eləsin. Rəhmət edən atalarımıza Allah rəhmət eləsin. Şükürəm, bağrıma basıram sizi. Yenə də burada gözəl məkanda iki gözəl şairimiz, Əsədullah müəllim, şair İqbal Nemət gözəl şeirlərini deyəcək və Yaşar əminlə Qəzənfər müəllim sözünü deyəcək. Bu bir yekun olacaq. Buyur. Sözdə yekun olacaq, məclisdə yox. Həyat şirindir, həyat gözəldir, həyat öz övladları ilə, nəsli ilə, nəzabəti ilə daha şirindir. İndi bizim elə yaş dövrümüzdür, mən bu sözü dəfələrlə deyirəm, yəni xoşbəxtlik nisbi məfhumdur. İndi bizim xoşbəxtliyimiz odur ki, deyir, səni başa düşən həyat yoldaşın olar, səni başa düşən ailən olar. Hər iki cinsin, yəni istər kişi, istər qadın, bir də övladların xoş sədası gələr. Bizim ən gözəl indi, bax, xoşbəxt anımız ondan. Mən şükür edirəm ki, Allah sizə də qismət eləsin, övladlarımın xoş sədası gəlir. Ailəm də Allah canı salamlasın, Allah ölənlər rəhmət eləsin. Yəni o tərbiyəni, o istər-istəməz ana verir. Uşaqlara ilk növbədə kişi deyil, çöl quşudur. Əsas evdə tərbiyəni verən anadır, qadındır. Mən də razıyam, Allah canı salamat eləsin, bizə ömür versin. Deyir, bala dadı baldadır, bala adam aldadır. Şirini şirin olur, acısı da baldır. Əzizim bala şirin, kim töküb bala şirin? Həyat gözəl olsa da yenə bala şirin. Allah bağlarımızın canı salamat eləsin, onları xoş günlərin görək, xeyir işlərin görək və sizin də bağlarınızın inşallah xeyir işlərində, şad işlərində iştirak edin. Çox sağ olun, gəlmişsiniz, yenə qədəmlərin barək olsun. Həmişə bu bir dut çörək çəkdik, yəni dut çörək, dut çörəkdir. Yəni o elədir ki, dut çörəkdən hər şeyini keçmiyor, dut çörəkdən keçmiyor olmur. Bu bizə daimi olsun, bizim bu məclisimiz, yəni pis günümüz belə olsun. Şükür eləyək, bu günümüzə şükür eləyək. İndi söz mənim qonaqlarımındır, mən burada o qədər az danışmalıyam, əsas söz sizindir. Buyur Yaşar Şəkkərimiz. Hə, buyurun. Qəzənfər müəllim sözü dedi, demək Şəkkər kimi nə lazımsa dedi. Mən də onun sözünə əlavə olaraq yenə balamızı təbrik edirəm. Böyük kişi olsun, Allah can sağlığı versin. Eləcə də dediyi kimi, biz burada əgər çörək kəsiriksə, düz kəsməliyik və dostluğumuz əbədi olmalıdır. Bir-birimizi unutmamalıyıq, bir-birimizi qorumalıyıq. Amin. Bir-birimizi də eləcə eşitməliyik hamısı, həmişə. Ola bilər məndə hansısa bir səhvim olanda, məsələn, Samir müəllim deməlidir ki, əmir belə deyil, belə olmalıdır, mən eşitməliyəm. İqbal mənə deyəndə ki, belə mən eşitməliyəm. Bir-birimizi, əgər biz bir isə, bir-birimizin sözünü də eşitməliyik və ona görə də biz sözümüz də həmişə eşidən halda ötkəm olacaq, sözümüz də keçəcək, istədiyimizə də nail olacaq. Allah bizim birliyimizi qorusun. Amin. Allah bizə can sağlığı versin. Bu ocağa da həmişə biz xeyir işə toplaşırız. Qəzənfər müəllimində Allah canı sağ eləsin. Xoş gəlibsiniz, əmi, xoş gəlibsiniz, öpürəm sizləri. Buyur, Əsədullah, mən başlayayım. Söz şairinə sizdədir. Mədən başla. Şair deyir, hə, bunları bilir. Şad şeirim var, Qəzənfər müəllim. Mən şair olur. Mən tribünalarda görüb İqbal qardaşım. Heç vaxt deməmişəm, yardım, mən şairim. Mən yaxşı polis qələmim var, bunları bilir. Ancaq şair deyir, buyur, paylaşacaq bunu gözəl formada. Bir kəlimə söz artırıram. Buraya gələnlərimizin sənin ocağındır bura. Köç sənsən, aqsaqqal sənsən. Biz bura ailəvi gəlmişik. Burada da açıb artmaya ehtiyac yoxdur. Ziyanlarımız aqsaqqallı bilir. Məhrəm bilmişik bir evi, doğma bilmişik, əziz bilmişik. Hər birimiz ailə ilə gəlmişik. Yəni, bu əbədi, o Yaşar qardaşımız dedik, bu əbədi pozulmayan bir. Yəni, bu bir tarixdir. Bu pozula da bilməz, inşallah. Bizi nə Allah bağışlayar, nə dostlarımız bağışlayar.
ne şeyini ben de deyim de ondan. Məni qozaltdılar, mən qozalmadım. Məni qozaltdılar, mən qozalmadım. Ay Zavri müəllim, təlasma. Elə düşünürdüm, Qələfər müəllim, heç qozalmaram. Məni qozaltdılar, mən qozalmadım. Görənlər söyləyir, ay Kərbəla Yaşar, nə tez qozaldı. Məni qozaltdılar, mən qozalmadım. Ha qovdum ömrümdən, getmədi bu qış. Yanar torpağıma, yağmadı yağış. Ürəyi dərd görən tez qozalarmış. Məni qozaltdılar, mən qozalmadım. Damarım ürəyə qanımı kəsir. Fələk baz almağa yanımı kəsir. Canımı verdiyim, canımı kəsir. Məni qozaltdılar, mən qozalmadım. Bu mənası sayət ağa, yalana düşdü. Ünvanım səhv oldu şair, dalana düşdü. Heyf bu gəzliyimə, heyf gəzliyimə. Borana düşdü. Məni qozaltdılar, mən qozalmadım. Bizim yardımımız Xeyriyyə Cəmiyyətinin icraçı direktoru, xeyriyyəçi bizim əmrimiz, dayımız, müəllimimiz. Bu şairim. Əsəd əmi, o qədər qaçasan, yorulmayasan. O qədər qaçasan, yorulmayasan, geriyə baxanda izin olmaya. Dönəsən, hamıya salam verəsən, özünə dönməyə izin olmaya. Axıb qoşulasan sölə, öləsən. Vurulub bir şirin dilə, öləsən, elə uzanasan, elə öləsən. Dünyanın malında gözün olmaya. Dəymə, ötüb keçsin yarışan olsa, üzünü döndərmə barışan olsa, səndən kim olmuşsan soruşan olsa, vay olsun, vay olsun o günə sözün olmaya. Qarışqa gözündə filə dönəsən, tikan ortasında gülə dönəsən, dərdə bax. Dərdə bax, yanasan, külə dönəsən, özün qızınmağa közün olmaya, özün qızınmağa közün olmaya. Sağ ol, ürək, sağ ol. Təbrik edir, Samir. Bir daha təbrik edir. Səni kimi bal şairi dünya gətirən bal anamızın əllərindən öpürür. Tırnağdan maşallah, sələ səni şair yaradı. Atam Qəzənfər müəllim, başında Əsədullah müəllim, Yaşar əmi, Əbdullah əmi, şairimiz. Yardımlının çox dəyərli oğlanları. Samir, gəl, bırak, təşəyir də deyim mən bunları. Tamam, var, hələ vaxtımız var, 3 dəqiqədə deyə bilərik. Hələ burdan birbaşa, əgər biz burada rahat yaşayırıqsa, bunu biz şəhidlərimizin hesabına, qazilərimizin hesabına yaşayırıq. Allah şəhidlərimizi rəhmət eləsin. Başda mənim Yaşar əmi, şəhid atamız, bu evlatların gül atası Şahlar Nəzərov olmaqdan Allah bütün şəhidlərimizə rəhmət eləsin. Öpürəm, eşq olsun şəhid atalarına, şəhid analarına və şairimizin bütün şəhid valideynlərinə, şəhid atalarına yazıldığı şeirlə yekunlaşırıq. Buyur şairim. Sən gedəni çox il oldu. Bir, iki, üçə sığmadı. Ha vuruşdum, ha çalışdım. Varlığım heçə sığmadı. Sığındım ana qoynuna, olmadım xətalı uşaq. Məndən biraz tez böyüdü qonşuda atalı uşaq. Vermişəm düşmən əlinə, yadıma torpağım düşür. Sən gedəni hər payızda bir iki yarpağım düşür. Böyüyüb uçub getdilər, nə qardaş qaldı, nə bacı. Vəfalıymış qurumadı, əkdiyin armud ağacı. Döşünə döyən dostlarım, biri bir corab almadı. Sən gedəni böyümüşəm ay ata, şahlığım heç olmadı. Allah ataları qorusun. Allah sənin atanın da gənc yaşda etmirsən, Allah atanı rəhmət eləsin. Sənin timsan da bütün atasını itirən qardaşlarımızı Allah aldığından rəhmət eləsin. Qalanları da can sağlığı razıdır. Bir daha təbrik edirik. Böyük oğlan olsun, böyük oğlan. Abdullah əmi, gözəl insan. Nə gözəl oldu bugün bax. Dağlar qoyun, yardımının gözəl mənzərəli bax. Ata ocağında yığışdırdı. Xoş oldu bizə. Sağ olun dostlar. Gediyor, güldü, oynadık, nə bilim, her şey gözəl. Her şey gözəl. Buradan bir alqışla bütün dünya Azərbaycanlılarına, babaşda da bizim yardımlı oğullarına, bizə dəstək olan, yanımızda olan, bizim incə, həssas yerimiz olan şəhid ailələrinə, qazi ailələrinə həssas yanaşan, bizim kasıblara həssas yanaşan bütün yardımlı oğullarına eşq olsun. Alqışlayırıq. Salam olsun.